Salamu alekum, arahmatlı kanalda xoş gəlmisiniz. <coughs> bu matematik bir playlistinin 75-ci videosudur. Biz hal-hazırda taban aritmetikinin arti aritmetik tabanı. Taban aritmetikinin ikinci özəlliyini işləyirik. Deməli, ıı, yeni başlayan, heç bu mövzudan xəbəri olmayan uşaqlar mütləqdir, çünki Azərbaycanda biz bu mövzuları ortaq məktəbə keçmirik. Ən azından riyaziyyat e, dərslərində keçirik. İnformatikada bəzən keçirilir də, yəni o da nə dərəcədə keçilir, artıq aydın məsələdir. Deməli, səkkizlik say sistemini göstərir. Baxın, bu 1-ci sualdakı bu əsas səkkizlik say sistemini göstərir. Bu ədəd, məsələn, 533 ədədi onluq say sistemində yazılsaydı, ki, burada 10 yazmağa ehtiyac yox idi. Biz bunu belə açacağıq. 0, 1, 2 dəyəcəyik. Baxın, 3 vurulsun, gəlin bunu 4 edim, qarışqlıq olmasın. 3 vurulsun 10 üs 0 bu bu səfərdə +4 vur 10 üstü 1, bu həmin bu 1-dir və pilos, +5 vur 10 üstü 2. 5 vur 10 üstü 2, bu da həmin 2-dir. 2 bu da eləcəkdir 543, doğrudurmu? Bəli. İndi bu səkkizlikdə yazılsa nə olacaqdı? Heç nə olmayacaq. Sadəcə olaraq onun yerinə 8 duracaq. Bunda bu ədəd səkkizlikdə yazılsaydı əgər aha, bu ədəd səkkizlikdə yazılsaydı, yəni 543 ədədi 8-lik say sistemində yazılsa idi, biz bunu onluğa keçitmək üçün belə eləyəcəydik. Burası 0, 1, 2 qoyacağıdı. Yazacağıdı ki, 3 * 8^0 + 4 * 8^1 + 5 * 8^2. Bəli, bu qədər sadə. Aydındır inşallah. Tamam. Digər tərəfdən 8-lik say sistemində 8 dənə ədəd mövcuddur. Yəni 8-lik say sistemində 8 daddan sonra rəqəm mövcuddur. Yəni o səkkizli say sistemində artıq 8-in özü belə yoxdur. Necə ki onluq say sistemində ən böyük rəqəm 9-dur, səkkizli say sistemində ən böyük rəqəm 7-dir. Ən kiçik rəqəm say sistemindəki nədir? 0-dır. O zaman bizim birinci sualımızın həlli nədir? A ən çox nə ola bilər? 7 ola bilər. Çünki ədəd səkkizli say sistemində olduğuna görə burada 8 ədədi yoxdur. Ən böyük rəqəm bağışlayın, 8 rəqəmi yoxdur. Ən böyük rəqəm neçədir burada? 7-dir. Sıradakına baxırıq. Mirum mix necə ola bilər? 4llü say sistemində 4 ola bilməz. Ona görə x ən az nə olmalıdır? 5 olmalıdır ki, burada 4 olsun. Sıradakı 6llü say sisteminə verilmiş 324 ədədini onluq say sisteminə çevirməyimiz istəyir. Necə eləyəcəyik? Burası 0 1 2 dəyə yazacağıq. O zaman olacaq 4 vurulsun 6 üstü 0 + 2 vurulsun 6 üstü 1 + 3 vurulsun 6 üstü 2. Bu da bərabərdir 6^0 1 elə deyəndən 4a 1-ə vuranda 4 + 6^1 6, 6 2-yə də vuranda 12 + 36-nı da 2-yə vuranda 72 3-ə vururuq. 36-nı 3-ə vuranda 108. Bəli, 108 və 12-ni eləyir 120, 4 daha 124. Bəli, bu mövzunu heç keçirilməmiş olduğuna görə bunlardakı bütün sualları həll edəcəm. 64 səkkizlik say sistemində yazılıb, onluq say sisteminə keçməyimizi istəyir. Yenə yəni, 0 1 qoyuruq bura. O zaman olur 4 vurulsun 8 üstü 0 + 6 vurulsun 8 üstü 1. O da eləyir 4 + 48, o da nə eləyər 52 n. Bəs sıradakı yenə 0 1 2 yazaraq 0 var istənsə artıq yazmağa ehtiyac yoxdur. O zaman olacaq 2 vurulsun 5 üstü 1 + 4 vurulsun 5 üstü 2. Bu da eləyəcək də 10 + 100. Bu da eləyəcək 110 sıradakı yenə 0 1 2 yazırıq. Deməli 0 vurulsa 4^0 yazmağa ehtiyac yoxdur. 1 vurulsun 4^1 + 2 vurulsun 4^2. Bunu deyəcəkdir 4 + 16. Bu, 16 deyil ya? 4 + 32 Bu 30, 6. 36. Deməli x-in yerində 3 durur, y-in yerində 6 durur. Bizdən də x vurulsa y-i soruşur, cavab da nə olacaq? Sıradakı 0, 1, 2, 3 deyə 4, 4 də gələcək. 4 deyə yazırıq. Olacaq 1 vur 3 üstü 0, plus 1 vur 3 üstü 1, plus 1 vur 3 üstü 2 Ve plus 1 vur 3 üstü 3. 4 olmuyor. 1 vuruş üstü 3. O da 27. Pilos 9. Pilos 3. Pilos 1. Bakırkır. Tamam. Olacak 1 vuruşun 4 üstü 0. Pilos 3 vuruşun 4 üstü 1. Pilos 1 vuruşun 4 üstü 2. O da el yer 1. Pilos 12. Pilos 16. Ki bu da el yer? 29. Deməli, normalda onluq sayı sistemində də belədir. Vergüldən bu tərəfə gedəndə 0, 1, 2, 3, 4 dəyə gedir. Bu tərəfə -1, məf -2, məf -2 məf -3 dəyə gedir. Onda bu necə olacaq? Olacaq 4 vurulsun 10 5 üstü 0 + 2 vurulsun 5 üstü 1. Bu tam istəyimiz. + 0 vurulsun 5 üstü -1 ehtiyac yoxdur. + 3 vurulsun 5 üstü -2. Bəli, bu da olacaqdır. 4 5 4, 10. 14 tam 25'te 3. Düzü mü? 25'te 3 değil yer %12. 14 tam %12. Ne, nece olurdu? 0, 1, menfi 1, menfi 2. O ne olur? 1 varılsın, 4 üstü 1, Pilos 3 varılsın, 4 üstü 0, Pilos 1 varılsın, 4 üstü menfi 1, Pilos 2 varılsın, 4 üstü menfi 2. Yani. Bu hesaptan tablayıb e, ee, cevaba yani, çatmaq olar. daha da can alacaq nöqtə 3 elə 5li say sistemində də 3'dür. Doğrumu? 3 üstə 0 qazar 3 * 5 üstə 0 yəni 3'dür. Qalda geriyə bu 0.2. 5li say sistemində 0.2 nə eləyər bu? Onluq say sistemində olsaydı 0.2 yazardıq 9da 2. Burda nə yazacağıq? 4də 2 yazacağıq. 4də 2 dənə eləyəcək 1/2 də yəni 0.5. Onda cavab nədir? 3 tam 0.5 də kəsr hissə 3.5. Eynən 3 burada tamdır. Dövrədə 3 nə deməkdir? Onluq sistemində də olsa 9-da 3 yazacaq. Amma 4lük sistemdə 3-də 3 yazacaq. 3-də 3 bir eliyəcək. 3 ilə 1-in də cəmi nə eliyə 4. Bax. 2 zətn tam hissəsidir. 2 qalacaq. Beşi sistemdə 2 ilə 2-dir. 2 plus 0 tam dövrdə 0.2. 0.2-ni atdıq bu 5-də 2-dən sonra 5-də 2 dövrdə 4. Buna nə olacaq? Ozal 24 - 2 / 40 O deyəcəkdi 40-da 40-da 22 O da 10-da 12, böyük mü? Yo, 20-də 11 Yüzde elli beş. yüzde Tamam bunu normal bir belirlemeye çalışalım. İki virgül iki. 4, 4, 4, 4 sonsuza kadar gelir. Buna x deyək. Ee, her tarafı 5'e vurak. Burada artık 5'e vuran da vergül yerin dersidir. 5'e vursam olacaq. 5'e vursam ee, 22 vergül 4, 4, 4, 4, 4 sonsuza kadar. Bərabərdir 5x'e. də alt alt-altə çıxım olacaq 20.2 hamsa sıfıra gedəcək bərabərdir 4x-ə burdan x-ə bərabərdir 20.2-ni 20.2-ni 4-ə böləcəm ya, yox yox 4lük sayı sistemində 5 nəyin Allah bir dəqiqə, bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. 4-lü say sistemində 5 yoxdur. Yox, 5-lik say sistemində bunu 5-ə vursam Bakılar qarışdı. 5 burada olacaq. 4-lükdə işləyirik, iştəmirik. <laughs> bir dəqiqə. Bu 5 əvə 5 4lük sistemdə 11 şəklindədir. Düzəmi? Bəli, düz. Çıxanda və 10x eləyəcək. Amma bu çıxma da 4lükdə aparılmalıdır. 11-dən 1-i 10. 11 1 4lükdə 11-dən 1-i necə çıxarırıq? 10 eləyir də 10. 4lükdə 10. Ha. Dördlükdə 20.2 10-a necə bölünür? Bu çox çətin oldu ya. Amma başqa yol axtaraq. Bu yolda məntiqli olmadı. O zaman bunu belə yazaq. Eee 5-likdə 2 p + 5-likdə 0,2 və p + 0,00 0,04. Ha 0,04. A. Bu dövr eləsin 5-likdə. Bu zətn 2-dir. Bu isə 2 vurulsan 5-dən mənfi 1, yəni 2 vur 1/5-dir. Baldı bunu tapaq. Bu isə 40-da 4-dür, yəni 0,1-dir. O zaman oldu 2 + 5-də 2 + 0,1 Bu da eliyer 10'da 4. 10'da 4 müydü? 5'de 2 ya. 10'da 4. da 2 tam 10'da 5 geldi. Ne kadar? Bir dakika. Kıhta 4. Kıhta 4 10'da 1. 2 10'da 5. gəlgə gəlgə buna 4də 4 bölünsün 16 4 üstü -2 4də 1 nəysə ya buna gələn testə baxar sağ ol